Müğənni, Lətifə, Soyuz, Sınaq klipindəki qalmaqallı epizoddan danışıb. Sənətçi axşam aza açıqlamasında ekran işində rəqqası əvəzinə kişi rəqqas seçməsinə aydınlıq gətirib. Burada kişi rəqqasının yer alması cinsi azlıq kimi qiymətləndirildi. Bu haqda bizə çox yazdılar. Ssenarini fikirləşəndə bunun belə olacağını bilirdik. Elə biz də burada cinsi azlıqları göstərməyə çalışdıq. Tənqidlər məni narahat etmir. Elə zamanaya gəlmişik ki, ətrafımızda geylər çoxdur. İnsanların vizual içdən özünü necə hiss etdiyinə önəm vermirəm. Mənə insanın özü, qəlbinin təmizliyi önəmlidir. Necə deyə bilərəm ki, gey görəndə üzümü çevirirəm? Əsla, heç kimi qınaya bilmərik. Sabah insanın öz başına nə gələcəyi bəlli deyil. Gey dostlarım çoxdur, hamısına da hörmət edirəm.